Fuat Mellim, 16 ildir yaşayırsınız Amerika'da. Orada var mı imkanlı belə Azərbaycanlarımız? Var. Varımızdır. İntihası belə atlarını çəkə bilmərəm. Tanıyırsınız da onları? Bir iki nəfəri tanıyırım. Bir iki nəfəri. Nəyin hesabına varlandılar, imkanlandılar? Daha onun mən xırda olaya bilmərəm. Xəbəriniz yox. Yox, xəbər. Siz varlana, imkanlana bilmirsiniz? İnşallah görək. Görək başımıza da gəlir. Düşabı xam deyir, özünə görə nəsə var. Özünü hesab biləmirəm. Aha. Mən hesab bilirəm ki, hər insan var idi. Ona görə ki, insandır. Aha. Cibində nə var, nə yoxdur, o hamısı gəlib gedən şeylərdir. Ona görə mən fikirləşirəm ki, biz hamımız varıyıq. Müğənnilərin içində hansı imkanlı var? Xəbəriniz var mı Azərbaycanda? Azərbaycanda. Aha. Mən sənətkara qulaq asıram. Mən varlığa yenə də baxmırsınız. Ciblərinə baxmıram yenə. Amma biz çəkib göstəririk. Nüşabə xanım ondan qorxur ki, varını biz efirə göstərək. Qorxmayın, bizi otağı çəkəcəyik. Şehe benzeyim, ben desem artık.
o şəxsən ki, qara qabaldır. Nə gözəl yanaşır insana gülmək. Yazıq o şəxsən ki, qara qabaldır. Nə gözəl yanaşır insana gülmək. Yazıq o şəxsən ki, qara qabaldır. Nə gözəl yanaşır insana gülmək. Yazıq o şəxsən ki, qara qabaldır. Aferin. Çok sağ olun beyefendi. Mirzavat kardeşim. Ben bir büyük iş görmüşüm. Deməli, benim için büyük işti. Neye göre ki, Hollywood'da kino için musiqi yazmışım. Polnometrajlı kinodur. Deməli, bu yaxında, bu yayda çıxmalıdır. Ve bu benim ilk büyük işimdir. Ben güman edirəm ki, axırıncı işim deyil. Ve çok arzum var ki, bizim belə musiqi şunazlar hamısı çox iştirak olsun. Etsin. Çox çox olsun. Bizim musiqini eşitsinlər xaricdə. Fatih Hanım, hansı tanınmış kino ulduz həmin o filmdə çəkilib? Tanınmış bir aktyor var, Christopher Walken. Aha. Ha, o kinoda iştirak edir. Ulduzları çox görmüşsün orada, yoxsa? Olur, görürük. Gündə ulduzların üstündə gəzirik. Ha. Ha. Elə bilirəm, uçmağı deyirsiniz. Bakı, Amerika, yəni o da ulduz havada. Təəssüflər olsun ki, Bakıya çox tez-tez gələ bilmirəm. Gələ bilmirsiniz. Axırıncı dəfə 2008-də olmuşam. Və indi bu üçüncü dəfədir, bu 16 ilin içində. Mən bir aparıcı kimi sizdən çox xahiş edirəm. Orada nəsə, kütləvi, belə deyək də, səhnəciklər olanda... Ay qız hələ yox, balaca bir kiçik epizodik rolla. Mikrofon belə ver. Əsas bizim ora nümayəndəmiz girməkdir. Əsas ora bizimkilər girsin. Başrol bənlikdir. Köməkçi rolda sənlikdir. Mən eləyərəm, problem deyil. Təsək mən gedim Hollywoodda bir nəsə bir kameranın şunrurunu çəkim. Yaxdan deyinim. Hərdən birdən müğənniləri çağırın ora. Pul sat lazım deyil, pulsuz gələcəklər. Mən elə söhbət edirdik, çox çətindir ki. Uşaq baxam, gedib görüb, bəziləri var, görməyib heç. Çox sağ olun, minnətdaram. Hörmətli tamaşaçılar, bununla da Elşən müəllimin evində daha bir ay zaura baxdınız. Xahiş edərdim, canlı ansambl yenə də gəlsin öz yerlərinə. Çünki Gülbahar Şükürlü və Elşən Dadaşovun ifasında kilikdə bir duet təqdim edəcəyik. Yenidən görüşərik. Yallah. Ha ha ha.